Salam hörmətli YouTube, TikTok izləyiciləri, sizlərindən xoş gəldik. Bura Gəncə şəhəridir. Gəncə şəhərindən Heydər Əliyev prospektində yerləşən Gəncəm Beynəlxalq Xəstəxanasının qarşısında təxminən 50-60 metrlik məs məsafədə 4 mərtəbəli binanın 2-ci mərtəbəsində 3 otaq, 4 otağa düzəldilmiş, bax belə bir mənzil satılır. Qiyməti 85.000 manatdır. Hal-hazırda böyük otağını görsünüz, yəni zalının artırmadır. Bura sənədi var. 7-nin 7-dir. Bax, hal-hazırda yenidən ev həqiqətən təmirlidir. Bir neçə yerini nəzərə almasaq, hal-hazırda bax o nəzərə almadığım yer görürsünüz, buradır. Bundan başqa belə elə bir minusunu görmürəm. Dədim kimi Heydər Əliyev prospektindən təxminən 30-40 metrlik məsafədə yerləşir bu bina. 2-ci mərtəbədir. Hal-hazırdan 3 otaq, 4 otağa düzəldilib, yenidən deməli böyük zalını göstərirəm. Çox yaxınlıqda 18 nömrəli orta məktəb var. Bundan başqa uşaq bağçacəsi həq həssiz dərəcədə yaxınlıqda yerləşir. Orientrovçunun ərazisi Asan Xidmətin şəhərdə yerləşən Asan Xidmətin aşağı tərəfidir. Beynaxah xəstəxanasının qarşısında olan binalardan birindədir. İndi isə deməli mətbəxini göstərəm. Mətbəxam eyni zamanda deməli zaldan da, daxil olmaq mümkündür. Mətbəx mebeli, evdə qalacaq sənədi çıxarışdır. Asan xidmətdə alqı-satqə gedən sənəddir. Çox yaxınlıqdan 1, 2, 4 və başqa marşrutlar işləyir. Bax bura isə deməli hamamdır. Gördüyünüz kimi həqiqətən keyfiyyətli təmir olunub. Qapısı dəmirdir. Bax bu deməli qapısının hal-hazırda gördünüz. Bura isə deməli otaqlardan biridir. Otaq iridir. Bu is unitinin sahəmdə böyükdür. Bax bu cürdür. İndi isə ikinci otağa keçirəm. Bax evin yenidən deməyim, otaqların necə yerləşməncə göstərirəm. 3 otaq 4 otağa düzəldilib. Qiyməti 85.000 manatdır. Qiymətindən mütləq razılışma olmalıdır. Başqa regionlar üçün də on demək, yəni bura şəhərdir. Şəhər ətrafı ərazi deyil. Heydər Əliyev prospektindən təxminən 30-40 metrliyindən İ 84 metrində yerləşir bu bina. Bax, belə bir mənzilin qiyməti 85.000 manatdır. Qiymətində mütləq razlaşma olmalıdır. Yenidən deməyim, zalına keçirəm. Eyni zamanda otaqların necə yerləşməyini sizə göstərərəm. Əfəqətən e, hər iki tərəfə balqonu var, bilində açıqdır. Yəni belədim. Hər iki tərəfə pəncərələr var. Bunda daha düzgün demə mümküntür. Yenidən deməli otaqların necə yerləşməsini sizə göstərirəm. Bax belə. Sizlərə uğurlar.